2024-cü ildə işğaldan azad edilən 19 yaşayış məntəqəsini layihələndirmə işləri başa çatdırılacaq. Məhv edilən 100 hektardan çox meşə fondu sahələri bərpa ediləcək. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov Laçında keçirilən ekoloji məsələlər üzrə işçi qrupun iclasında bildirib. Onun sözlərinə görə Laçında 130 hektar ərazidə yeni meşə zolağının salınması planlaşdırılır. Füzuli rayonu və Cəbrayıl şəhəri yaxınlığında isə qeyri-meşə fondu torpaqlarında 120 hektar ərazidə yeni yaşıllıq massivlərinin salınması məqsədilə torpaq hazırlığı işləri həyata keçirilir. Nazir müavini Türkiyə ilə birlikdə qurulan Beynəlxalq Təlim Tədris Mərkəzinin gələn ilin sonuna kimi təhvil veriləcəyini də deyib.